Bugün görkəmli bəstəkar, publisist, ictimai xadim Üzeyir Hacıbəyovun doğum günüdür. Üzeyir Hacıbəyov 1885-ci il sentyabrın 18-də Əbdülhüseyn bəy və Şirin bəyim xanım Hacıbəyovların ailəsində doğulub. Kultaz Üzeyir Hacıbəyovla bağlı 10 maraqlı faktı təqdim edir. Üzeyir Hacıbəyov Azərbaycan tarixində ilk bəstəkardır və Müsəlman Şərqində ilk operanın banisidir. O, Azərbaycan Xalq Cümhuriyyəti Parlamentinin, daha sonra isə SSR Ali Sovetinin deputatı olub. Nazirlər Kabinetinin 7 may 2009-cu il tarixli qərarı ilə Üzeyir Hacıbəyov əsərləri Azərbaycan Respublikasında dövlət varidatı elan edilən müəlliflərin siyahısına daxil edilib. Görkəmli dirijor və bəstəkar Maestro Niyazini repressiyadan Üzeyir bəy qoruyub. Üzeyir bəy milliyyətcə Tatar Məlikə Terequlova ilə ailə qurub, lakin övladı olmayıb. Deyilənə görə, Məlikə xanım Üzeyir bəyin övlad sahibi olmaq üçün başqa qadınla evlənməsini təklif edib. Amma Üzeyir bəy bunu qəbul etməyib. Üzeyir Hacıbəyov görkəmli bəstəkar Müslüm Maqamayev ilə bacanaq olub. Onlar həm də eyni ildə, eyni gündə anadan olublar. Repressiya dövründə Üzeyirin adı güllələnəcək adamlar siyahısına salınıb, lakin sonradan çıxarılıb. Üzeyir bəyin ömrünün son illərində yazdığı Firuzə operası yarımçıq qalıb. Bəstəkar milli musiqi müsabiqəsində münsif olanda ermənilər yuxarı dairələrə məktub yazaraq Üzeyir bəyin millətçilik etdiyini iddia edirlər. Bu hadisələr Üzeyir bəyə çox pis təsir edir və o şəkər xəstəliyinə tutulur. Dahi bəstəkarın həkimi erməni Osipyan ona yanlış müalicə və pəhriz təyin edib. Bunun nəticəsində Üzeyir Hacıbəyov bir ay ərzində 18 kilogram arıqlayıb, orqanizmi zəifləyib və ürək tutmaları başlayıb. SSR lideri Stalin Koroğlu operasına görə Üzeyir Hacıbəyovu Qaz Mi-1 markalı avtomobillə mükafatlandırıb. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.